الله أعبد مخلصا له ديني. Əqidənin xüsusi mənasına gəldikdə isə o da İslam əqidəsidir. İslam əqidəsinin tərifi barəsində alimlər çox təriflər veriblər, lakin hamısı demək olar ki, eyni mənadadır, bir-birinə yaxındır, sadəcə ibarətləri müxtəlifdir. İnşallah biz iki tərif zikr eləyəcəyik. İkisi də doğru tərifdir və kim hər hansı birini götürərsə, onu suallarda cavab olaraq yazarsa, Allahın izni ilə hər ikisi də, yəni, qəbuldur. Birinci əqidənin, İslam əqidəsinin tərifi odur ki, heç ilahi mətləblərdə, peyğəmbərlikdə, axirət işlərində və bütün iman gətirilməsi vacib olan şeylərdə insanın qəlbini heç bir şək şübhə gətirmədən qətiyyətlə qərar verməsi və qətiyyətlə etiqad etməsi şeyə əqidə deyilir. Deməli, tərifdə keçdi ki, yəni birinci ilahi mətləblərdə deyəndə mətalibül ilahiyyə ora daxildir Allaha rububiyyətində, ad və sifətlərində, bir də uluhiyyətində nə etmək? İman gətirmək və Peyğəmbərlikə də daxildir peyğəmbərlərin, yəni peyğəmbərlik dəlilləri, peyğəmbərlərin məsum olması, onların bir-birinin arasında fəziləti, üstünlüyü və s. peyğəmbərlərə imana daxil olan məsələlər və eləcə də axirət işləri və ümumiyyətlə bütün etiqad edilməsi vacib olan şeylərə qətiyyətlə qərar verməsi və bir də qətiyyətlə etiqad etmək həmin o qərar və etiqad ki, hansı ki ona heç bir şək daxil olmur, heç bir şək qarışmır. İslam əqidəsi nəyə deyilir? İkinci tərifi budur. Hansı tərifi istəyirsiniz, hansı asan gəlirsə, o tərifi götürə bilərsiniz. Yəni, Allaha, onun mələklərinə, kitablarına, peyğəmbərlərinə, axirət gününə, qəza və qədərə, qədərin xeyrinə və şərrinə, Qur'an-ı Kərimdə gələn və səhih sünnədə gələn bütün dinin əsaslarına, dinin əmrlərinə, işlərinə, xəbərlərinə və sələf salihin icma etdiyi şeylərə qətiyyətlə iman gətirmək, Allaha hökmündə, əmrində, qədərində və şəriətində, Peyğəmbərinə, sallallahu aleyhi və səlləmə isə itaətində, mühakimə olunmaqda və ona tabi olunmaqda təslim olmaqdır. İslam əqidəsi nədir? Budur. Birinci, imanın altı rükununa və Qur'an və sünnədə gələn, Qur'an və bütün səhih sünnədə gələn dinin bütün usullarına, bütün işlərinə, xəbərlərinə və sələflərin icma etdiyi bütün şeylərə qətiyyətlə iman gətirmək və eləcə də Allaha hökmündə, əmrində, qədərində, şəriətində və Peyğəmbərinə də sallallahu aleyhi və səlləmə itaətdə, mühakimədə və tabiətçilikdə təslim olmaqdır. Aydın oldu tərif. Bəli, Məmad.